Şəhid ailələrinə və müharibə əhalilərinə fərdi evlər verilib, evlərinin açarları sahiblərinə təqdim edilib. Həmin kateqoriyadan olan insanların mənzil məişət şəraitinin yaxşılaşdırılması, onların yeni mənzillərlə təminatı tədbirləri davam etdirilir. Bu məqsədlə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən 9 rayonda 41 fərdi yaşayış evi bu kateqoriyadan olan vətəndaşların istifadəsinə verilib. Təqdimatda iştirak edən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Mətin Kərimli ölkəmizin dayanıqlı inkişafı proseslərinin güclü sosial siyasətlə tamamladığını bildirib. Belə mənzil təqdim olunur. O cümlədən biz bugün Hacı Qabulda və Ucarda müvafiq olaraq 6 və 8 fərdi mənzili şəhid ailələrinə təqdim etdik. Bu il 934 mənzil və fərdi yaşayış evinin şəhid ailələri və müharibə əhalilərinin istifadəsinə verilməsi planlaşdırılıb. Cari ilin ötən dövründə onlardan 300-ə yaxın mənzil və fərdi ev artıq təqdim edilib. Ümumilikdə bu vaxta qədər 6951 mənzilin verildiyi və tədbirlərin qarşıdakı dövrlərdə də uğurla davam etdiriləcəyi bildirilib. Hürrə Əliyeva, Vahid Fəxri, Spoys, Ucar.